Salam aleykum, hamını yeni videodan salamlayıram. Maşın gətirmişik demək, yağ dəyişməyə, ilk yağ dəyişməsi olacaq. Demək maşının zəmanəti var idi əslində. 50.000 kilometr zəmanəti var idi, belə deyək. Mən maşını zəmanətdən artıq çıxartmışam da, yəni boltlar açıldığını gördünüz. Bu da o deməkdir ki, artıq zəmanətdən çıxıb. Zəmanətə zaten verilən zəmanət nəyə aid idi? Onsa deyim, motor karobkanın yağını dəyişib, yəni reduktorunda, belə deyək, karobka yox, reduktorun yağını dəyişib bu maşına zəmanət verəcəkdilər. Sadəcə olaraq, məni oradan çəkindirən səbəblərdən birincisi oldu ki, maşına dedilər 4 litr yarım yağ gedir, halbuki yalandı və reduktorun yağına 3 litr yağ dedilər, o da ikinci yalandı. Yəni bunun motoruna gedir 3 litr yağ, reduktora gedir maksimum 2 litr yağ və əlbəttə ki, ona uyğun da yağ dəyişmə qiymətləri fərqli oldu. Yəni, iki mühərrikin və reduktorun yağını dəyişdirilməsinə mənə bu maşın üçün, maşında gördüyünüz kimi BYD Destroyer 05-dir. Mənə 270 manat təxminən aşağı, 5 manat aşağı, 5 manat yuxarı pul dedilər. Gəlmişəm indikator avtoya yağ dəyişmək üçün. Nəsə bu indikator avto, yəni sırf bu plug-in hibrid və hibrid mühərrikdən yağ dəyişməsi ilə məşğul olduğu bir beynimdə bir fikir formalaşmışdı. İlk adıma düşəndə indikator avto oldu. Bu heç bir halda reklam falan deyil. Yəni, doğruluğunu da gəlib yaxınlaşıb özünüz soruşa bilərsiniz, maraqlana bilərsiniz. Nəsə mənim burağı çəkdi, çünki Orxan, belə deyək, özü də Çin avtomobili sürür və Çin avtomobillərində maraqlıdır və yaxşı da başı çıxır maşınlardan. Gəldim, yaxınlaşdım. Zatən maşının yağın spesifikasiyası 0.20-dir. İndi qalan kodlarında dəqiqliyinlə öyrənib sizə deyəcəm. İndi gözünüzün qabağında maşının yağını dəyişəcək və nəyə nə qədər pul getdi, nə qədər zəmanət verilir, yəni yağ dəyişmə neçə min kilometr verilir, onları hamısının irəliləyən dəqiqələrdə məlumat verəcəm. Və sonda nə qədər pulumuz çıxdı buna, onu da sizə söyləyəcəm. Onu da deyim ki, maşın kilometraj olaraq 1988-də 2000 kilometr sürülüb, üstündə gələn yağla. Orada bilirsiniz ki, yəni test üçün yağ tökülür. Yəni bu yağları tez dəyişmək tövsiyə olunandı. Reduktorun da yağına baxacaq. Birinci mühərrikin yağı dəyişirik. Bu heç, bu nağd olan şeydir. Reduktorun yağına da baxacaq. Əgər dəyişilmək lazım olacaqsa, dəyişəcək. Olmasa ola bilər, biraz sonra dəyişək. Və məlumat üçün deyim ki, demək, mühərrikin yağı dəyişdikdə, mən sizə burada odometrdə ötən videolarda göstərmişdim. Burada bir bölgü var. Bir var odometr, bir də var HEV yazılır, HIV. O, bir də var AD. Yəni, kəsən də bulan izahatını vermişdim. Bir var hibrid rejimində maşın gedir. Məsələn, mənim maşınımda 1988 ümumi odometrdir. HEV ilə sürdüyümsə kilometraj 1407 kilometrdir. Yəni, 5000 kilometr sırf tok üzrə gedib deyə bu maşınlarda yağ dəyişmə kilometraj olaraq o HEV ilə hesablanır. Yəni tutaq ki, maşını məsələn 10.000 sürmüsünüzsə onunla baxmırsınız, HEV ilə o da ondan daha az olacaq. Belə deyək, şəhəri çəhər maşını sürürsünüzsə odometrlə HIV-in arasındakı fərq böyük olacaq, amma mənim kimi rayonlara daha çox sürürsünüzsə HIV ona daha yaxın olacaq. Yəni gördüyünüz kimi 500 kilometr aralarında fərq var. Maşında da Orxan qardaşın dediyinə görə, yəni 5000 HIV ilə sürüb gələcəksən bura, yağı dəyişəcək. Bu da təxminən mənim hesablamamdan 6500 mən kilometraj olaraq maşını sürsəm,
Bu təxminən HIV-dən 5000 kilometr eləyəcək. Reduktorun yağınsa, əgər indi dəyişsək, reduktorun yağında 40000-dən bir dəyişmə tövsiyə olunur. İndi 50000-də deyə bilərlər. Amma yəni 10000-dən 10000 tez dəyişsəz daha məsləhətə uyğun olar. Zaten burada 2 litr yağ gedirəcəmi, zəhmət haqqısı da 20 manatdır. Yəni mənim maşınım üçün, BYD Destroyer üçün əgər söhbət gedirsə, yağdan asılı olaraq mən məsələn Megwin yağını seçəcəm. Böyük ehtimal Megwin-lə dəyişsək 40 manatdır litrajı, 80 üstəgəl 20 manatdır zəhmət haqqısı. Cəmi 100 manat pulu çıxır. Yəni 40000 kilometrajın qabağında 100 manat məncə heç nədir. Yağ dəyişimi də indi hesablayıb sizə sonda deyəcəm. Maşının öz altını özüm də birinci dəfə görürəm və heç bilmirdim ki, maşının altında zaşnik var. Yəni elə bilirdim, zaşniki yoxdur. Yəni gördüyünüz kimi iki hissəli qabaq və orta hissəli zaşnikimiz burada. Bu da maşınımızın alt hissəsi. Demək, yağımız buradan boşulacaq. Karter buradadır. Bu da bizim yağ filtrimizdir. Xatırladım ki, bunun filtrləri intiqal tərəfdə də var. Yəni, yaxınlaşıb rahatlığını dəyişə bilərsiniz. Sonda indi hamısının qiyməti falan deyən yerdə hamısının məlumatını verəcəm. Hava filtrləri neçədir, yağ neçə dəyişdi, ümumi nə qədər oldu, hamısının məlumat verəcəm. İndi yağını boşaldaq. İstifadə olunacaq yağ filtrimiz də UFI-dəndir. Made in China. Demək bir söz də deyim, maşının altına, həm qabağa, həm arxaya zaşnik yığdırmaq istəyirdim. Qabağın zaşnikini gördünüz. Bu da bunun dəmir zaşnikidir. Yəni bataryalar buradadır. Bataryalarında özünün zaşitniki var. Gördüyünüz kimi. Bu da bunun zaşitniki. Maşının tam olaraq altını incələyə bilməyəcəm. Yəni çox fərqli bir sistemdir. Yəni Mercedes-dən düşünməmişəm. Bu baka heç bildiniz. Amortizasiya sistemidir. Amortizatorla da, torsonla deyil. Bataryalar burada. Motoru da yavaş-yavaş öyrəndikcə siz də mənlə bir yerdə inşallah bu maşını İncələməyə çalışacaq gələcəkdə. İnşallah ki, gec-gec olar, amma servis vloglarında hamısı göstəriləcək. Tək ki, gec-gec olsun. Amma olmalıdır. Yəni, maşın sürülürsə, müəyyən rastroniklər var. Onlardan da birincisi yağ idi və reduktorun yağ idi. Hansı ki, çox daha maraqlı idi. Odur ki, kanalı izləmədə olun. Vaxtı-vaxtında həm servis vlogları, həm maşın müəyyən problemi olacaqsa problemi, maşının özünə aparması, sərfiyyatı falan hamısı haqqında məlumatlarımız olacaq və gələcək zamanda da əlbəttə ki, taksidə də işləyəcək. Bildiyiniz kimi maşın Uber-in biznes, Bolt-un Comfort, Comfort Plus və 189-da da biznes tarifinə gedir. İnşallah bu turizmdən başım açılsa, arada taksiyə də çıxıb çəkişləri eləyəcəm. İndi yağ filtrini bağladıq. İndi maşını salıb yağını əlavə edəcək. Demək, indi hal-hazırda reduktorun yağını yoxlayırıq. Reduktor özü buradadır. Onun filtridir. Düzdür, filtrini dəyişmirik. İndi yağın vəziyyətinə baxacaq. Biraz oradan nümunə olaraq götürəcək. Baxacaq, əgər yaxşıdırsa, ümumiyyətlə belə bir söz deyim də, bunun iki dənə yeri var. Biri buradadır, biri arxadadır. Urvin yoxlamaq üçün də arxadakını açırsınız. Əgər oradan yağ gəldisə, demək Urvin yerindədir.
Çünkü bunun ümumi tutumu 2 litrdir. Oradan yağ gəlirsə, demək yağ yerindədir. Dediyim kimi, filtre, burada filtre dəyişmirik. Sadəcə olaraq rənginə baxacaq ki, əgər normal vəziyyətdədirsə, reduktorun yağı dəyişilməyəcək. Amma hər ehtimala növbəti yağ dəyişmədə reduktorun yağını dəyişəcəm. Yəni, ürəyinizdə xal qalmasın deyə onu dəyişə bilərsiniz. Yəni, nə qədər də pis tökçələr, yenə də reduktor yağıdır. Yəni, bunun içində tökülən reduktor yağıdır. Yəni, Kamazın, belə deyə də, reduktor yağı buna tökülməz əlbəttə ki, Çindir. Zavod maşın buraxır, öz maşınına, əgər də pis yağ tökməz. Ola bilər motorun yağın zəif töksün, amma reduktor o qədər də zəif tökülmür. Amma bir şey ki, 100 manatın başındadır, yəni onu dəyişməyiniz tövsiyə olunur. Sürə də bilərsiniz, bir 10 mində sürə bilərsiniz. İstəyirsiniz, təzə maşını alan kimi meyvəldən sürün gətirin bura, dəyişin və yaxud da ürəyiniz istəyən yerə. Amma biz indi baxacaq, əgər yerində olsa dəyişməyəcək bir dəfə. Qardaşlar, üzr ilə hesab edeyim, mən səhv başa düşmüşəm. Arxadan yox, elə qabaqdan. Arxa sadəcə olaraq açılır ki, təzyiq yaranmasına, hava boşluğu. Necə ki, motorun yağını dəyişəndə filtr boşalır. Burada da həmən söhbətdir. Buradan nümunəni götürürük. Qardaş, bu mənim maşından çıxan yağdır, normaldır. Amma normal olmayan yağ, yanmış yağ budur. Yəni, reduktordan belə bir yağ çıxdısa, bu artıq sosdur. Mütləq ki, dəyişilməlidir. Bizdə normaldır, o yüzdən reduktorun yağı dəyişilməyəcək. Sözləşdik, bağlanır yerinə. Mühərrikin yağını boşaltdıq, reduktorun yağına baxdıq. Maşın salıb aşağı, yağını əlavə edəcək. Demək, tökdüyümüz də bu yağdı. McQueen 020. Demək, maşın tələbi API GF6-dır. Bunların da qiyməti, demək, litri bununla, demək, C5 gördüyümüz. O yağdan da tökə bilərsiniz, bu yağdan da. Bu yağla o yağın arasında litrində 10 manat, 11 manat fərq var. Motorxananı təmizləyirik. Aysa. Demək, dediyim probek baxın burada odometrdir. Odometrdə buradan dəyişirsiniz. Odometr dəyişib trip A, trip B, bunları heç bunu keçirsiniz. Bax gördüyünüz bu. HEV yazılan. Bu probekə sizə 5000 km zəmanət verir. Yəni 5000-dən bir dəyişilməlisiniz. Bu EV başqa şeydir. Bu dediyim elektrik. Mən getdiyim məsafədə, qət elədiyim məsafədə 581. Bu da ümumidir, 1988. Demək, dəyişdik. Adımız, familiyamız, maşın olaraq. Demək, McQueen 020 tökdüm. 3 litr yağ getdi, litri 20 manatdan. Bu elədi 60 manat. Əsafla 23 manatdan 69 manat, 15 manat. Yağ filtri və 5 manatda zəhmət haqqısı ümumi oldu 90 manat. Belə, yağ dəyişməmiz bu qədər. Sizə də tövsiyə edirəm, haradasa bir zəmanət verilirsə, diqqətli olun. Yəni, zaten mənə verilən zəmanət müəyyən kilometrajda verilirdi yalnız motor karobkaya. 50.000 kilometrədə 2% bəlkə də ehtimal var ki, siz maşının başına nə oynatsanız, o, demək, hər şəxsində istifadə edirsinizsə, ola bilərsiniz, sahibkarsınızsa, maşını hər hansısa bir sürücüyə verirsinizsə, hə, o
50 min kilometr də dağıla bilər, amma şəxsi istifadədə 50 min kilometr bivacinin dağılması deyirəm də, yəni 2% ehtimalındır. Sağ olsunlar, bizə belə bir hədiyə də verdilər. Yəni xırda bir detal olsa da adamı xoşdur. Buradan da təşəkkür edirəm Orxana video vasitəsilə. Orxan yəni servisdə işləyən Orxanla söhbət gedir. Dostumuz Orxan Babayevdən yox. Belə dediyim kimi yağ dəyişməyə çıxdı 90 manat. Reduktorun yağını yoxladıq. Dəyişməyə ehtiyac yoxdur, amma gələn yağ dəyişmədə dəyişəcəm. Onu da sizə göstərərəm. Nəyə nə qədər getdi, filtre falan hamısını inşallah çəkib paylaşacağım. Başqa nə suallarınız varsa rəylərdə yaza bilərsiniz. İnşallah çalışacağım, cavablandırım və növbəti servis vloglarımız da olacaq. Bunun üçün Zəhmət olmasa kanala abunə olun və videonu bəyənin. Bu bizim üçün çox önəmlidir, çox vacibdir. Videomuzun digər insanların qarşısına çıxmasında bizə dəstək olursunuz. Yəni bu şəkildə videonu bəyənərək, kanala abunə olaraq kanalımıza dəstək ola bilərsiniz. Allah hamdan razı olsun. İnşallah izləmədə qalın. Gələn videolarda səslənərik. Sağ olun.